Türkiyədə keçmiş üzgüçü Dərya Böyükuncunun milli idmançı lisensiyası ləğv ediləcək. Unikal xəbər verir ki, buna səbəb idmançının koronavirusa yoluxan Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və həyat yoldaşı Əmin Erdoğan haqqında təhqir dolu paylaşım etməsidir. Türkiyənin Gənclər və İdman Naziri Mehmet Muharrem Kasapoğlu sabiq üzgüçünün cəzalandırılmasına lisensiyasının ləğvi ilə başlandığını bildirib. İstanbul Baş Prokurorluğu isə Dərya Böyükuncu haqqında saxlanılma qərarı çıxarıb. Onu da qeyd edək ki, Dərya Böyükuncu Dünya və Avropa Çempionatının bürünç mükafatçısıdır. O 4 dəfə FINA Dünya Kubokunun qalibi olubdur.